Bakı Metropoliteni qapalı səhmdar cəmiyyətinin maşınisti qəfil vəfat edib. Yanvarın 22-si saat 03:00 radələrində Qapalı Səmidərə cəmiyyətində motovoz maşını ilə işləyən 1958-ci il təvəllüdlü Kərimli Aydın Yusif oğlu Avtovağzal metro stansiyasının 98-ci piketində 12327 nömrəli təsərrüfat qatarını idarə edən zaman qəfildən halı pisləşib. O sükan arxasında dünyasını dəyişib. Hadisə nəticəsində qatarın hərəkətində hər hansı problem yaranmayıb. Bəxtiyar Məmmədov bildirib ki, gecə maşinist köməkçisinin dispeçer məlumatı əsasında dərhal təcili tibbi yardım dəvət edilib. İdiyata strukturlara və maşinistin ailəsinə məlumat verilib. Metropolitenin gecə iş rejimi ilə bağlı hər hansısa problem yaşanmayıb. Hazırda məsələ ilə bağlı idiyata strukturlar müvafiq iş aparır.